Ağdaş sakininin evindən oğurluq edən qonşu Müzəffər Qədirov tutulub. O ifadəsində bildirib ki, oğurladıqları əşyaları dəyərindən ucuz qiymətə satıb. Polisin Ağdaş rayonunda keçirdiyi digər əməliyyat zamanı isə narkotik vasitə və psixotrop maddələrin satışı ilə məşğul olan Nazir Məlikov, Elşən Babayev və Hakim Quliyev saxlanılıb. Onlardan heroin və metamfetamin aşkar edilərək götürülüb.